İşğalçı Rusiya ordusu Odessa'ya raket hücumu təşkil edib. Odessa Xəbərləri adlı Telegram kanalı görüntü paylaşıb. Məlumata görə, şəhərə 6 qanadlı raket atılıb. Odessa'ya endirilən hava zərbəsi nəticəsində azı 5 nəfər ölüb, daha 18 nəfər yaralanıb. Bu barədə Ukrayna Prezident Ofisinin rəhbəri Andrey Yermak bildirib. O qeyd edib ki, yaralıların və ölənlərin sayı artacaq. Ölənlər arasında 3 aylık körpə də var. Raketlər Rusiyanın Tu-95 strateji aviasiya təyyarəsi tərəfindən Xəzər dənizindən buraxılıb. Ukrayna hərbiçiləri Rusiyanın 2 qanadlı raketini və 2 operativ taktiki puasını vurub. Bununla belə daha 2 raket hərbi obyektə və 2 yaşayış binasına düşüb.